Ötən gün gecə saatlarından paytaxt küçələri yenə yağış suyu qarşısında aciz qaldı. Yenə dərinliyi bilinməyən gölməçələr, qayıq kimi üzən avtomobillər, canlı müxtəlif üsullarla qurtarmağa çalışan sürücü, sərnişin və piyadalar. Şərici müxbirimiz Orxan Məmmədlinin ötən gecə olan təəssüratları ilk reportajımızda. Axşam saatlarında şiddətli küləyin müşahidəti ilə başlayan yağış tez bir zamanda paytaxtın bir çox yerlərində öz gücünü göstərdi. Ziya Bünyadov prospektindəki Dərnəgül körpüsü adlanan ərazidə heç də kiçik olmayan göl əmələ gəlib. Dərnəgüldəki dərin gölün yaranma səbəbləri isə uzun araşdırma tələb etmir. Kanalizasiya selyukları dekabr bulağına çevrilərək yağışla yola getmirdi. Kanalizasiya sisteminin bərbad olması avtomobillərin hər iki istiqamətdə gediş yağışını iflic vəziyyətə salıb. Sürücülər də dərdini suya danışırdı. Maşın suyun içində bütün maşın içi dolu suyla. Bu hələ sənin düzəltdiyin yoldur. Yolda ilişib qalan avtomobillərin bir çoxu evakuator vasitəsilə, sərnişinlər isə alpinistik bacarıqları ilə hadisə yerindən uzaqlaşmağa cəhd edirlər. Nisbətən hündür yolsuzluq avtomobilləri özlərinə yol tapsa da, bəzi minik avtomobilləri salonuna qədər su olub. İtalya kətim kifir, içi diri su, üstün başım pəncərədən çıxmışam. Belə dərd ola qədər, kim ödəyə dərdimiz? Bəs görür sudur, niyə girir su? Bəs maşından hamısı girib, gəlirik bərdə düşdüyümüz balotu. Birdən elə ki, su kanalizasiyadan daşdı, yol bağlandı bütün. Maşın da söndü qaldı, deyim də hamısı xarab olur, təzə maşındır. Belə iş olmazsa başqa dönsən. Bunun yolu çəkəndə onun kanalizasiyasını qoymadılar ki, belə şey olmazsa, mən niyə niyə? Suyu süzülən təkcə minik avtomobilləri və onların sürücüləri deyildi. Avtobuslarında suyla dolması Dərnəgüldəki dırnaqarası gül vəziyyətdən xəbər verildi. Aidiyyəti qurumların gülə-gülə təhvil verdiyi yol ilk sınaqdan üzü ağ çıxmadı.